Uşaqlar böyüdükcə və inkişaf etdikcə, asanlıqla eşitdiklərinin və gördüklərinin təsiri altında qalırlar. Xüsusilə burada medianın böyük rolu var. Media dedikdə televizoru, interneti və bəzi ağıllı cihazları başa düşürük. Proqramların içində öyrədici olanlar da var. Təəssüf ki, bu günlərdə uşaqlar onlara negatif təsir edən mediadan daha çox istifadə edirlər. Televiziya proqramlarının çoxu uşaqlarda görmək istəmədiyimiz davranışları öyrədir və ya onlarda böyük qorxuya səbəb ola bilirlər. Eləcə də məhz media sayəsində uşaqlar onlara ziyanı olan qidalara üstünlük verirlər. Belə ki, bu qidaların əksəriyyəti yüksək kalori, amma az qida dəyərləri ilə zəngindir. Uşaqların mediadan həddən artıq istifadəsi onların nəinki yeməyinə, eləcə də oxumağına, öyrənməyinə, bir çox fəaliyyətlərdə və eləcə də idmanla məşğul olmasını zəiflədə bilər. Məhz media sayəsində uşaqlar zərərli vərdişlərə aludə ola bilərlər. Bəs valideynlər bunun qarşısını necə ala bilərlər? İlk növbədə uşaqların izləyə biləcəyi proqramları özünüz seçməlisiniz. Məsələn, övladınız sizin seçdiyiniz iki proqram arasında seçim edə bilər. 2 yaşdan yuxarı uşaqlar üçün media izləmə vaxtı 1 və ya 2 saatdan çox olmamalıdır. Amerika Pediatrlar Akademiyası 2 yaşdan az olan uşaqların ümumiyyətlə mediadan istifadəsini tövsiyə etmir. Əyləncə proqramlarının əvəzinə öyrədici, təhsil verici proqramları seçib, övladınızla birlikdə televiziya önündə əyləşə bilərsiniz. Eləcə də izlədiyiniz proqramı övladınızla birlikdə müzakirə edə bilərsiniz. Proqram zamanı gördüyünüz mənfi və ya müsbət xüsusiyyətlər haqqında müzakirələr apara bilərsiniz. Əgər düşünürsünüzsə ki, hər hansı bir proqrama övladınız baxmamalıdır, izləməməlidir, onda televizoru söndürün. Eyni zamanda düşünməyin ki, bütün cizgi filmləri övladınız üçün xeyirlidir və ya onların dünya görüşündə mənfi izlər qoymaya bilər. Belə ki, bir çox cizgi filmlərində məhz zorakılıq təbliğ olunur. Gündüz proqramlarının əksəriyyəti uşaqlar üçün uyğun deyil. Övladlarınızı bütün bu uyğunsuzluqlardan qorumaq üçün siz özünüz də media vasitələrindən istifadəni tamamilə azaldın. Axı uşaqlar əsas örnəyi biz böyüklərdən götürürlər. Media vasitələrindən istifadə etmək əvəzinə uşaqlarınızla birlikdə kitab oxuya bilərsiniz. Eləcə də siz onlarla birlikdə maraqlı oyunlar oynaya və ya idman edə bilərsiniz. Övladlarınız media vasitələrindən az istifadə edirsə, bu halı siz xüsusi bir hal kimi qeyd edə və onu mükafatlandıra bilərsiniz.